İndi nağara niye işləmiyor? Taksi işini de bu dərəcəyə gətirib çatdırıblar ki, iğrenç vəziyyətə gətirib çıxardıblar. Həm bizdən tutulur, həm də belə müştəri verəndə faizini tutur. Sizə cavab verəcək şəxs ümumiyyətlə yoxdur. Mənə dedilər ki, prosedur belədir. Siz əvvəlcədən məktub yazın. Biz çəkilişə gəlmişiksə, sizdə də belə bir yenilik varsa... Mən sizə deyə bilərəm ki, şərh verilməyəcək. Fikrimi tamamlayım, informasiya yayılıbsa, şirkətin rəhbərliyi ona cavab verməlidir. Mən başa düşürəm, sizinlə də mübahisə etmirəm ki, dedilər ki, suallarınıza cavab verəcək şəxs burada deyil. Bu diyalog Uber şirkətinin Bakıdakı baş ofisində oranın əməkdaşı ilə idi. O şirkət ki, bundan sonra hər sifariş üçün sürücüdən 10 qəpik xidmət haqqı alacaq. Qərar istənilən halda sifarişin qiymətinə təsirsiz ötüşməyəcək. Pul sürücünün balansından tutulsa da, şirkət onu müştərinin sadə dildə desək cibindən çıxaracaq. Yenilik heç şübhəsiz ki, sifarişlərin qiymətinə də təsir göstərəcək. Sürücülərin qərara münasibətini soruşmaq istəsək də, əksəriyyəti danışmadı. Danışanların isə fikirləri belə oldu. Çətinlik yoxdur. Çətinlik yoxdur. Qan eləyir onun istəsi bu qərar? Bəli, eləyir, eləyir. Yəni elə bir fərq yoxdur, yəni böyük pul deyil o. Uber öz faizini tutur. Belə də ki, öz faizini tutur. Əlavə yenə də pul tutmağı bu məqsədə uyğun deyil. Yəni ki, mən bunu qınıyıram bu belə bir şey. Yəni bu bizə iki qat başa gəldi belə deyə. Həm bizdən tutulur, həm də belə müştəri verəndə faizini tutur. Əlavə faizi tutmağa ehtiyac yoxdur, mən bunu düzgün də görmürəm. İndi nağara niyə işləmiyor? Taksi işini də bu dərəcəyə gətirib çatdırıblar ki, müştərilərə ucuz olur, amma sürənə o qədər aşağı qiyməti yazırlar ki, yəni iğrənc vəziyyətə gətirib çıxardıblar. Kart oldu, kartdan çıxır, olmadı, müştəri onsa o pulu ödəyir. Müştəridən o pulu ödənilir. Əbi ki, belə deyək də, 2.50 minimal seydi də gedişartlıdır, düzdür mü? 2.50 gedişartlıdır, müştəri 2.60 ödəyir. O summanı orada göstərir. Onun rəfi onsa o bizdən tutur. Hər sərnişindən tutulan həmin pulu aylıq dövriyə üzrə hesablasaq, ortaya böyük məbləğ çıxacaq. Məsələyə aydınlıq gətirmək üçün Uber'in Bakı ofisinə yaxınlaşsaq da, qarşımıza heç bir səlahiyyətli şəxs çıxmadı. Üstəlik şifahi olaraq bildirdilər ki, hər hansı açıqlama verməyəcəklər. Amma biz mövzunu diqqətdə saxlayacağıq.